Rusya'daki elm adamlarının beyin gücüyle kompüterlerin idare edilmesi için insan beynine yerleştirileceği texnologi üzerinde çalıştığı iddia edilib. Kütləvi informasiya vasitələrinə istinadla haber verir ki, bu barədə Kommersant qəzetinə Rusya Təhsil Nazirliyindən adı çəkilməyən mənbə danışıb. Mənbə məsələ ilə bağlı Rusya Prezidenti Vladimir Putinin təlimatı ilə beyin-kompüter interfeysləri üzərində araşdırma aparmaq üçün işçi qrupu yaradıldığını söyləyib. Kommersanta təqdim olunan sənədlərə əsasən 2021-2029-cu illəri əhatə edəcək beyin, sağlamlıq, zəka, innovasiya adlı federal proqramın büdcəsi 54 milyard rubuldan çox olacaq. Rusya Elmlər Akademiyası tərəfindən təqdim olunan təkliflərə Putinin mart ayında yaşıl işıq yandırdığı vurğulanıb. Yayılan sözügedən iddianın doğruluğunu isə Kreml və Nazirlik təsdiqləməyib.